Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəşad Dağlı'nın törətdiyi qətillə bağlı yeni təfərrüat məlum olub. Baku TV'nin məlumatına görə qətil Rəşad Dağlı'ya məxsus Niva markalı avtomobildə baş verib. Əldə edilən görüntülərdə avtomobilin salonunda qan izlərinin olduğu aşkar görünür. Həmin görüntüləri təqdim edirik.